Azərbaycan Avropa qaz bazarında mövcudluğunu genişləndirəcək. Bugün Sofiyada Bulqaristan, Rumuniya və Slovakiyanın iştirakı ilə dövlət neft şirkəti arasında anlaşma memorandumu imzalanıb. Bildirilib ki, bu yeni təşəbbüslər beynəlxalq logistika xəritəsini dəyişəcək. Azərbaycan Prezidentinin səfəri çərçivəsində Sofiyada SOCAR-ın ofisinin açılışı da olub. Bulqaristanın da bir hissəsi olduğu Balkan regionu ölkəmizin xarici siyasətinin mühüm prioritet istiqamətlərindən birini təşkil edir. Azərbaycanın Balkan regionu ölkələri ilə o cümlədən Bulqaristanla əməkdaşlığı dinamik şəkildə inkişaf edir. Bulqaristana işgüzar səfərə gələn Prezident İlham Əliyevin şərəfinə hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Sofiya şəhərinin havalimanında fəxri qarabul dəstəsi düzüldü. Dövlət başçısını Bulqaristanın başnazirinin müavini, Nəqliyyat və Kommunikasiya naziri Hristo Aleksiyev və digər rəsmi şəxslər qarşıladılar. Daha sonra Prezident İlham Əliyev və Bulqaristan Prezidenti Rumen Radev Bulqaristanın Bulgar Transgaz, Rumıniyanın Transgaz, Macaristanın FGSZ və Slovakiyanın EU-Stream şirkətləri ilə Azərbaycan Dövlət Neft Şirkəti arasında əməkdaşlığın təşviqi ilə bağlı anlaşma memorandumunun imzalanması mərasimində iştirak etdilər. Да подпишат меморандума в присъствието на президентите на Република България Румен Христов и на Република Азербайджан Илхам Алиев. Mərasimdə çıxış edən Prezident İlham Əliyev qeyd etdi ki, sözügedən anlaşma memorandumu ilə Azərbaycan Avropa ölkələrinə daha çox qaz ixrac edəcək ki, bu da ittifaqın enerji təhlükəsizliyinin gücləndirilməsinə töhfə verəcək. By the end of this year, if all necessary interconnectors are in place, bütün zəruri interkonnektorlar yerində olarsa, biz ilin sonuna dək Macaristan və Slovakiyaya qaz tədarükünə başlamağı planlaşdırırıq. Biz Albaniya ilə yerli qaz paylayıcı sisteminin tikintisi ilə bağlı danışıqlar prosesindəyik. Çünki Cənub qaz dəhlizi Albaniya ərazisindən keçir. Həmçinin həmrəylik halqası üzvü olaraq Slovakiyada əminəm ki, tezliklə bizim enerji sahəsində tərəfdaşımız olacaq. Biz qaz tədarükümüzün coğrafiyasını genişləndirərək 6 ölkədən ən azı 10 ölkəyə çatdıracağıq. Mən ən azı dedim, çünki düşünürəm ki, bu hekayənin sonu deyil. Biz Avropa qaz bazarındakı mövcudluğumuzu daha da genişləndirməyi planlaşdırırıq. Bulqaristan Prezidenti Rumen Radev Azərbaycan və Bulqaristan arasında uzun müddətli əməkdaşlığın olduğunu, son bir ildə daha da inkişaf etdiyini dedi. Bildirdi ki, bu yeni təşəbbüslər beynəlxalq logistika xəritəsini dəyişəcək. Azərbaycan etibarlı ticarət partnerudur. Azərbaycanla Bulqaristan arasında mövcud olan sənədə əsasən, Azərbaycan beynəlxalq böhranlara baxmayaraq bütün öhdəliklərini yerinə yetirib. Lakin hələ də bir sual qalır ki, Azərbaycanda əlavə təbii qaz hansı şəkildə Avropaya çatacaq? Biz illər sonranı da düşünürük. Bu sadəcə bizim üçün yox, həm də mərkəzi və cənub-şərqi Avropa üçün diversifikasiya baxımından xeyirlidir. Qeyd edək ki, anlaşma memorandumu Azərbaycandan Avropaya əlavə qazın tədarükü üçün 4 ötürücü sistem operatoru ilə SOCAR arasında əməkdaşlığın istiqamətlərini müəyyən edir. Əlavə qaz tədarükü həmrəylik halqası adlandırılan Bulqaristan, Rumıniya, Macaristan və Slovakiyanın təkmilləşdirilmiş ötürücü şəbəkə sistemləri vasitəsilə həyata keçiriləcək. Dövlət başçısının Bulqaristana səfəri çərçivəsində Sofiyada SOCAR-ın Bulqaristan Respublikasındakı ofisinin açılışı oldu. Bəli, SOCAR-ın Bulqaristandakı ofisi artıq açıldı və xatırlayırsınızsa 2022-ci il sentyabrın 30-unda Azərbaycan Prezidenti Bulqaristana səfərə gələrkən bu barədə açıqlama verdi və dedi ki, tezliklə burada SOCAR-ın ofisi açılacaq və 6 ay sonra yenidən Azərbaycan Prezidenti Bulqaristana səfər edərkən bu ofisin açılışını etdi. Bir daha vurğulayaq ki, Azərbaycan və Bulqaristan arasındakı münasibətlər xüsusilə də enerji sektorunda inkişaf edən xətlə gedir ki, elə bu ofisin açılması da bunun bariz göstəricilərindən biridir. Prezident İlham Əliyevin Bulqaristanlı həmkarı ilə təkbətək görüşü də keçirildi. Görüşdə iki ölkə arasında əlaqələrin strateji tərəfdaşlıq xarakteri daşıdığı qeyd olundu.